Hər kəsi xəbər bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Türkiyə Suriyaya əlavə qoşun göndərir. Bu barədə Bloomberg məlumata görə göndərilən əlavə qüvvələr Suriya qoşunlarının İdlib və Türkiyə sərhədinə gedən yolları nəzarətə götürmək cəhdlərinin qarşısını almağa kömək edəcək. Qeyd edək ki, son günlər İdlibdə vəziyyət gərgindir. Rusiya qüvvələri bölgəni bombalayır.